السلام عليكم ورحمة الله. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على رسول الله الأمين، حبيب إلهنا وطبيب نفوسنا أبي القاسم المصطفى محمد. وعلى أهل بيته الطيبين الطاهرين المعصومين المكرمين سيما الحجة بقية الله في الأرضين، روحي وأرواح العالمين لتراب مقدمه الفدا، ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين. أوصيكم ونفسي بتقوى الله. Sizə və özümə ilahi təqvaya riayət eləməyi tövsiyə edirəm. Qədirxum bayramı günüdür və bugünkü gün İslam bayramları içində ən möhtəşəm bayram hesab olunur. Hesab edirəm ki, Qədirxum bayramının dəyərini lazımi şəkildə dərk eləməmişik, lazım olduğu qədər tanımamışıq. Qədirxum günü öz yerini tutmayıb müsəlmanlar arasında və əhl-i beyti sevənlər arasında. Hədislərdə var ki, bizi sevənlər bizim şad günümüzdə şad, qəmli günümüzdə qəmli olarlar. Amma şadlığa, sevincə qəmdən daha çox əvəz verilir. Bayramı qeyd eləmək, əzanı qeyd eləməkdən daha çətindir. Bayram qeyd eləmək. Çünki əzadarlıqda məzlumiyyət daha qabarıq hiss olunur. Əzadarlıq məzlumiyyətdən qaynaqlanır. Hissi, emosional yönü var. Həmin bu hissi, emosional yön onun qeyd olunmasına rəvac verir. Amma şadlıq halında olmaq asan məsələ deyil. Şadlıq halında olmaq üçün gərək dərk eləyib düşünəsən, başa düşəsən, anlayasan. Hansısa hadisədən danışırıq məsələn Məhərrəm ayında. O hadisələri hətta İmam Hüseyni tanımayan adamlar eşitsə belə, istər-istəməz halına təsir qoyacaq. Emosional yönü güclüdür əzadarlığın. Xəbərlər də belədir. Məsələn, hansısa bir faciə haqqında xəbər gedəndə tamaşaçı daha çox baxır. Nəinki düşündürücü xəbər. Bu, insan psixologiyasıdır. Bayramı qeyd eləmək çətindir, bayram əhval ruhiyyəsində olmaq çətindir. Çünki dərk istəyir, düşüncə tələb edir. Ona görə də bayramı qeyd eləməyin fəziləti bir sıra cəhətlərdən əzanı qeyd eləməkdən daha artıq olur. Qədirxumun nurunu müşahidə eləmək o qədər də rahat deyil, çətindir. Qədirxumu olduğu kimi dərk eləmək çətindir, xeyli mərifət tələb edir insandan. Yüksək dərk tələb olunur, təfəkkür tələb olunur. Ona görə də qəribə hədislər nəql olunub Qədirxum bayramını qeyd edənlər haqqında. Hədisdə var ki, kim Qədirxum gününü əziz tutsa, ondan sonra günah etməsə, dünyasını dəyişsə, matə şəhidən, şəhid kimi dünyadan köçüb. Bugün hər hansı bir xeyir iş görməyin savabı 80 ayın xeyir iş görməsinin savabına bərabərdir bugün ərzində. 80 ay. İmam Sadiq əleyhissalam buyurub ki, kim bugün bir möminə yemək versə, onu yedizdirsə, bütün peyğəmbərlər və siddiqlərə yemək vermiş kimidir. Bu qədər savabı var. Bir gün Qədirxum günü cümüyə düşmüşdü, bugünkü gün kimi.
Və əleyhissalam özü çıxdı bu barədə ətraflı danışdı. Mənim vaxtım yoxdur o hədisi deyim. Mən təəssüf ki, mənbəsini də qeyd eləməmişəm. Amma məndə yazılıb, tapıb sizə verərəm kim maraqlansa. O xütbəni oxuyun, görün ki, nə qədər fəzilətlər əleyhissalam özü danışır Qədir Xum haqqında. Və məclis qutarır, hətta o rəvayətdə var ki, Qədir Xum gününün namazını qılır cümə namazı əvəzinə. Eyni Qurban bayramı və Fitr bayramında qılınan namaz kimi bir namaz qılır, bayram namazı. Cümə namazı qılmır həmin gün. Və namazları bitirdikdən sonra İmam Həsən əleyhissalamın evinə dəvət eləyir hamını, məclisdə iştirak eləyənləri. Və orada ehsan süfrəsi açılır, bayram süfrəsi. O süfrədən də istifadə edirlər möminlər, o gün məscidə gələn insanlar. İmam Rıza əleyhissalamın evinə kim qonaq gəlirdi bu gün, Qədir Xum günü? Onu evindən buraxmırdı. Mütləq saxlayırdı axşam yeməyinə, yemək verirdi və sonra çoxlu, bolluca hədiyə verirdi. Deyirdi ki, bu hədiyələri apar, ailənlə bölüş. Bahalı hədiyələr verirdi, gücü çatan qədər. Əleyhissalam xütbəsində deyir, gedin ailə özün yanında olun və yaxud da möminlərlə bir yerdə olun, ən dadlı və ləziz yeməkləri bugün pişirin, bir-birizə ehsan eləyin, bayram keçirin bugün. İmam Sadiq əleyhissalam buyurur ki, Qədir günü göylərdə yerlərdən daha çox tanınıb. Göy əhli bugünün qədrini daha çox bilir, mələklər. Cənnətdə bir qəsr var, İmam Sadiq əleyhissalam buyurur. Daşları qızıl və gümüşdəndir. Əlbəttə bizim dünyadakı qızıldan və dünyadakı gümüşdən söhbət getmir. Bizim zehnimizdə onun dəyərli olmasını təcəssüm etdirmək üçün qızıl və gümüş sözlərindən istifadə edir. Sonra vəsf eləyir. Mən uzun danışmıram, vaxtınızı almıram. O sarayı vəsf edir, orada olan nemətləri vəsf edir. Orada gözəl ətirlər, bulaqlar filan. Qədir Xum günü ildə bir dəfə bütün mələklər o qəsrə cəm olur və bu günü qeyd edirlər. Əzəmətlə qeyd edirlər. Və mən bu sözün məzmununu, mənasını başa düşmədim. Amma oxudum deyə sizin üçün də oxuyuram. Allahdan mələklərə nida gələr ki, bu günü əzəmətlə qeyd etməyiniz səbəbindən siz günah eləməyəcəksiniz. Yəni, bilirik ki, mələklər günah etmir. Amma mələklərin günah etməməsinin səbəbini gətirir, Qədir Xuma bağlayır. Onu oturub indi düşünmək olar ki, bunun bundan nə əlaqəsi? Niyə mələklər günahdan sığortalanıb? Ağıldan ibarətdilər. Ağılın vilayətlə nə əlaqəsi? Niyə vilayət gününü əziz tutmaq səbəb olur ki, mələklər ümumiyyətlə zatən günahdan paçdılar, o əlaqəni adam otursun, gərək düşünsün, tapsın. Belə bir hədislər qeyd olunur. Yerdə də kim bu günü, hadisəni qeyd eləsə, mislisiz savablar nəql olunur. Kim bir dirhəm pul xərcləsə, 200 min dirhəm hesablanır. Ehsanlarınızı bugünə saxlayın. Bundan sonra istəyirəm cəmiyyətimizdə mədəniyyət formalaşsın ki, Qədir Xum günü fədakarlıq, ehsan, hədiyə vermək, bayramlaşmaq günü olsun. Ki, lazımı şəkildə biz bunu eləməmişik indiyə qədər etiraf eləyək. Ona görə deyir İmam Sadiq əleyhissalam ki, göy əhli daha yaxşı qədrini bilir yer əhlindən daha çox. Xums gününüzü bugünə təyin eləyin. Ehsan verdiyiniz günləri, başqa günlərdə də ehsan verilməsi yaxşıdır. Ehsan söhbət təkcə yeməkdən getmir. Amma bugün həm də yemək vermək, həm də pul xərcləmək, maldan vəsait xərcləmək, sərvətdən. Çox savab əməldir, çox təkid olunmuş əməldir. Yəbnə Əbi Nəsir, İmam Sadiq əleyhissalam buyurur. Eynə mə kuntə fəhzir yəvməl qədir ində əmiril müminin. Harada olursansa ol qədir günü, Əleyhissalamın yanına get, yəni Nəcəfə get. İmkanınız var, Nəcəf ziyarətinə gedin. Yaxud da uzaqdan bugün Əleyhissalamı ziyarət edin. Bakıdan, hər hansı yerdən. Əssəlamu aleykə ya əmir əl-müminin ziyarətnamələr var. O ziyarətnamələri oxuyun. Hədisləri oxuyuram, sadəcə siz də dinləyin. Bu da mənim sizə bayram hədiyəm olsun, bu hədislər.
يغفر لكل مؤمن ومؤمنة ومسلم ومسلمة ذنوب 60 سنة. Bugün bütün mümin və müminələr, müsəlman kişi və qadınların 60 illik günahları bağışlanacaq. Yəni, bir ömrün günahı bugün bağışlanacaq. İndiyəcən bilirdiniz ki, Qədir-Xum günü bu qədər insanlar bağışlanır. Və ya, qulaq asın, davamını deyirəm. Və ya'tiqu minənnar zı'fəmə ə'təqə min şəhri Ramazan və leylətəl qədr və leylətəl fitr. Buyurur ki, bu gün Ramazan ayında, Qədr gecəsində və Fitr gecəsində bağışlanan cəhənnəm odundan nicat tapan insanlardan iki dəfə artıq insan cəhənnəmdən nicat tapır. İkiyə vur sayını. Qədr gecəsindən iki dəfə artıq Qədr-Xum günü insanlar bağışlanacaq. Fitr gecəsindən iki dəfə artıq və bütün Ramazan ayından iki dəfə artıq bu bir gündə İnsanlar cəhənnəm odundan nicat tapacaq. Lazımi şəkildə dərk eləmişi, lazımi səviyyədə dəyərləndirmişi elə bilirəm ki, yox. Qədr-Xum bizim üçün adi bayramlardan biri hesab olunur. Amma bu, xüsusi bir bayramdır. Bugün təkid eləyiblər bir-biri üzlə, gülər üzlə görüşün, əl verin. Görüşəndə deyin, Əlhamdülilləhilləzi Cəalənâ minəl mütəməssikin bi vilayəti Əli ibn Əbi Talib. Həmd olsun o Allaha ki, bizi Əli ibn Əbi Talibin vilayətinə bağlananlardan edib, qərar verib. Bir dənə də hədisdir, andla başlanır. İmamlar ləfz-i cəlaləyə and içir Allahın adına, vallaha. لو عرف الناس فضل هذا اليوم بحقيقته and olsun Allah'a buyurur. İnsanlar bu günün həqiqətini olduğu kimi tanısa lasafahtumul malaika mələklər onlarla görüşər. Nə qədər? Fi kulli yawmin 10 marrat. Hər gün 10 dəfə mələklər onların görüşünə gələr. Qədr-Xum günü yox. Bu günü tanıyan adamların hər günü mələklər 10 dəfə onların görüşünə gələr. Deyərlər ki, bu dəyərli bəndədir. Çünki Qədr-Xumu dərk edib, Qədr-Xumu başa düşüb, Qədr gününün dəyərini bilir. İmam Sadiq əleyhissalam buyurur ki, əgər çox danışmaq pis iş olmasaydı, axı çox danışmaq yaxşı şeydir. Çox danışmaq pis iş olmasaydı, çox danışardım bu gün haqqında. Danışardım ki, Allah bu günü başa düşənlərə nələr hədiyə eləyir. Yəni, saymaqla qutarmaz. İmam Sadiq əleyhissalam deyir ki, dil acizdir, vaxt çatmaz, zaman çatmaz. Otursam danışmağa, çox danışmalıyam, çox danışmaq da yaxşı deyil. Ona görə də danışmıram. Elə bu sözdən bilin ki, bugün nə qədər fəzilətli bir gündür. Allah bizə lütf eləsin, tanıttırsın Qədr-Xum gününü ki, bu necə bir gündür. Bizim xalqımız bu günü tanıyır, tanımır. Nə qədər insan başa düşür ki, necə bir gündür. Heç burada oturanlar başda özüm olmaqla nə qədər dəyərləndirmişik. Dünyanın müsəlmanları Qədr-Xum gününü nə qədər dəyərləndirib. Ən qərib bayramlardandır. Qəribdir. Çünki dəyəri lazım şəkildə tanınmayıb. Əsrlərlə mübarizə aparılıb bu bayramla. Ki müsəlmanlar xəbərdar olmasınlar bu bayramın fəzilətindən. Bugün vilayət günüdür. Nə qədər insan qurban gedib bu vilayət yolunda? Əlinin vilayəti yolunda və getməkdədir. Günbəgün, hər gün xəbərlərə qulaq as, nə qədər sadan bu vilayət yolunda qurban gedir. Tarixən peyğəmbərdən bu yana saymaqla qutarmaz. Bu günün əzəmətini dərk eləmək çox çətindir, böyük mərifət tələb eləyir. Peyğəmbəri qəbul edirsiniz ki, vəhdən başqa heç nə danışmır. Mə yəntiqu anil həvə, in huvə illa vəhyun yuha. O, özündən bir söz deməz. Quran açıq deyir. Onun danışdığı ancaq və ancaq Allah sözüdür, vəhdir. Bu gün idi, Qədr-Xum günü. Cəmaat yorğun arğın həcdən qayıdır. Yeri gəlmişkən, biz də həc ziyarətindən dönmüşük və bu ilki həc ziyarəti də çox çətin keçdi
Və söz verdiyimiz kimi hər yerdə də sizlərin hər bir üzü dua elədi. Hər bir üzü bu mənadakı hamvuzu nəzər üzdən keçirdiyi dua elədi və söz verdiyimiz kimi Allah bütün arzusunda olanlara öz evinin ziyarətin qismət eləsin inşallah. İnsanlar yorğun vəziyyətdə həcdən qayıdır Məkkə ziyarətində. Zilhiccənin 18-i həc təzə bitib. Onu qurbandır, 18-i Qədirxum. Bu gün Peyğəmbər ən isti günlərdən biridir. İsti vaxtlara düşüb. Bir çöldə cəmaatı saxlayır. O xütbəsini danışır. Onu da bilirsiniz ki, cəmaatın içindən Əleyhissalamı dəvət eləyir yanına, əlini tutur qaldırır. Buyurur, fəmən kuntum evla. Bu fəmən kuntum evlahda da böyük məna var ki, vaxt yoxdur onu təfsir eləyək. Fə fikrin davamıdır. Cümləni belə başlamazlar, fəmən kuntum evla. Amma bu cümləni belə başlayır. Deməli, əvvəl nəsə olub ki, bu onun davamıdır. Onun üzərində deyənmiram. Fəmən kuntu mövla, fəhaza aliyyum mövla. Hər kimin mövlası mənəm, Əli də onun mövlasıdır. Allahım, Əliyə dost olana dost ol, düşmən olana düşmən ol, danışır. Ondan sonra deyir ki, nə qədər orada 100 minə yaxın adam var, 100 mindən artıq. Deyir, hamısı gəlsin, bir-bir Əliyə əl versin, beyyət eləsin, getsin. Bu adamlar diyanmağa hövsələsi yoxdur. İsti gündür, bir dəqiqə diyanmaq olmur. Deyir ki, qalın əl verəcək susamız. Deyir, axı bu neçə gün çəkəcək? Gələk oturaq, burada qalaq biz. Deyir, qalın, 3 gün beyyət mərasimi keçirir. Qadınlar da tək-tək gəlsin. Axı, qadın əl verə bilməz kişiyə, naməhrəmdir. Əleyhissalam əlini salsın suya, Peyğəmbərin əmridir. Suya salsın, bir ləyəndə su qoyublar, Əleyhissalam əlini salıb, bir-bir orada olan qadınlar əlini o suya salıb keçir. Kişilər də əl verib beyyət eləyir. Peyğəmbər danışır bu barədə, deyir ki, burada olanlar olmayanlara desin. Əleyhissalam da Qədirxumdan danışır, deyir, burada olanlar olmayanlara desin. Hamısı əhəmiyyətindən xəbər verir. 3 gün, yəni Peyğəmbər deyir, bayram qeyd edin. 3 gün Peyğəmbərdən qalıb. Da necə bildirsin önəmini? Neçə nəfər buradan həccə gedib, mən bilmirəm. Həcc əməlləri bitəndə insan qayıdır qayıtmağa, yəni vətəninə doğru gəlir. Orada artıq tələsir. Yolda yubananda narahat olur. Bu il biz, məsələn, bir sutka Ciddi aeroportunda qaldıq. Cəmaat çox gərgin idi, çox narahat idi. Artıq əməl bitib, qayıtmaq yolunda insan hamı tələsir ki, gedim evimə çatım. Hamının fikri evinin yanındadır, başqa heç nə düşünmür. Ki, gedim evimə çatım. Da əməl bitəndən sonra bu baş verir. Əziyyətlərə də dözə bilmir. Elə bir vəziyyətdə Peyğəmbər 3 gün cəmaatı saxlatdırır isti günün altında. Gəlindi, döz buna. Hamısının fikri ailəsinin yanında. Peyğəmbər deyir, yox, diyanacaq, sus, bir-bir beyyət eləyəcəksiniz. Onda bütün o qəzəblər başlayır üzə çıxmağa. Ki, bizi bu günün altında saxlamışsan burada, da deyir ki, qəbul eləyirik. Bəziləri bunu deyir ki, ya Rəsulallah, qəbul eləyirik, əl verib beyyət eləməyə nə ehtiyac var? Çünki Peyğəmbər istəyir əhəmiyyətini çatdırsın bu məsələnin. Qədirxum vəhdət günüdür müsəlmanlar arasında. Vəhdət günüdür. Bəziləri bunu ayrılıq günü kimi təqdim eləyir. Mən əksinə deyərdim, çünki Əhl-i Beyt Əleyhissalam ortaq dəyərdir, ayrıcı bir dəyər deyil. Hamı onu qəbul eləyir. Hamı onu qəbul eləyirsə, gəlin bu dəyəri qabardaq, şirdək və onun ətrafında birləşək. Şirdək o mənada yox ki, olduğundan artıq şirdək. Layiqli qiymətini verək, o mənada deyirəm. Bütün müsəlmanlar bu dəyəri qəbul eləyirlər deyə o dəyər ətrafında birləşsinlər. Əleyhissalam özü xütbəsində buyurur ki, bu gün yaxşının pistən ayrıldığı gündür. Şeytanın məğlubiyyət günüdür. Sirlərin aşkar olduğu gündür. Hey danışır, danışır bu gün haqqında və sonra buyurur ki, özünüzü bu gün təftiş eləyin. Daxilinizə baxın, görün nə xəbər var daxilinizdə. Görün, siz canı dildən, bütün vücudunuzla Əlinin vilayətini qəbul etmisiniz yoxsa yox. Çox münasib fürsətdir özünüzü təftiş eləməyə. Aşurada fürsət yoxdur. Həlmin Nasirin Yansuruni, İmam Hüseynin fəryadı ucalır. Kim mənə kömək eləyər? Eləməyənlər getdi cəhənnəmə.
Odur ki, aşuraya çox adam gəlir. Burada Allah fürsət verir, deyir, özün özü təftiş elə. Burada özün özü təftiş elə, bax gör içində nələr baş verir, vilayətə nə qədər bağlısan. Bugün bütün vücudunuzla sevinin, şad olun ki, ilahi təşəkkür edirəm ki, əlini mənə imam qərar verdin. Kəbənin mövludu olan əlini, o əli ki, öz evində onu dünyaya gətirmirsən. Belə bir adamı mənə imam qərar vermirsən və sənə çox təşəkkür edirəm ki, mən onu qəbul eləyənlərdənəm. Çünki çoxları qəbul eləyə bilmədi. Sənə təşəkkür edirəm ki, elə bir şəxsi mənə imam qərar verdin və mən onu qəbul elədim ki, Peyğəmbərin məktəbinin yetirməsi idi. Bir alim deyirdi ki, əli olmasaydı, İslam naqis olardı. Ona görə ki, deyərdilər ki, Peyğəmbərin təlimi belə bir insan yetişdirə bilməyib. Əlinin varlığı sübut elədi ki, Peyğəmbərin təlimi nə qədər dəyərli təlimdir. Bu məktəb kimi yetişdirib, ona baxırsan, əli bu məktəbin səmərəsidir, nəticəsidir, bəhrəsidir. Ona görə də əlinin vücudu bu məktəbə dəyər verir ki, Peyğəmbərin əzəmətini göstərir ki, gör Peyğəmbər kim idi ki, onun şagirdi Əli idi. Ona görə biz əlini nə qədər tərif eləsək, əslində Peyğəmbəri tərif eləmişik. Peyğəmbər nə qədər əzəmətli adam idi ki, onun məktəbi Əli ibn Əbi Talib kimi bir dəyərli şəxsiyyət yetişdirdi. Bir-birinizi bugün təbrik eləyin, bir-birinizlə görüşün, hədislərdə var, bayram qeyd eləyin, bayram əhval ruhiyyəsində olun. Hərçənd ki, bu il müəyyən ağırlı, acılı hadisələr baş verdi Həcrdə, Mina çölündə. Çox sayda zəvvarlar şəhid oldular, dünyasını dəyişdilər. Fürsətdən istifadə edib baş sağlığı verirəm və bu faciənin yaranmasında təqsirkar olanlar da gərək tezliklə aşkar olsun və İslam ümməti qarşısında hesabat versinlər. Çünki o faciənin baş verməsinin başlıca səbəblərindən biri ziyarəti təşkil edən ölkənin səriştəsizliyidir və o işlərə məsuliyyətsiz yanaşmasının nəticəsidir ki, o nəticəsində çox insanlar dünyasını dəyişdi faciəli şəkildə. Amma hər halda bu bayramı layiqli qeyd eləsək, gələcəkdə ümumiyyətlə bir ümmət olaraq bütün bu bəlalardan və faciələrdən sığortalana bilərik. Qədirxum bayramı çox mübarək bir gündür. Allah bu günü bütün müsəlmanlara, bu məsciddə iştirak edən möminlərə, bu məclisdə iştirak edən mömin kişi və qadınlara, bacı və qardaşlara mübarək eləsin inşallah. Allah bizi dünya və axirətdə Əli ibn Əbi Talib əleyhissalamdan kənara salmasın inşallah. Əudü billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. İza caa nasrullahi vel fəth və raitannas yadxulun fi دين الله أفواجا فسبح بحمد ربك واستغفره إنه كان توابا صدق الله العلي العظيم Günahlarımızın bağışlanmasına, dualarımızın, ibadətlərimizin, etdiyimiz itaətlərin qəbul olmasına Həzrət Əli Əleyhissalamın paş və müqəddəs olan ruhuna, dünya və axirət, Quran və əhl-i beytdən kənar düşməməyimizə, İmam Zaman Ağanın zuhurunun təcilinə salavat deyək. Bismillahirrahmanirrahim, Elhamdülillah, Rabbil aləmin, və salatu və salamu alə Rasulillahil əmin, Həbibi ilahina və təbibi nüfusina Əbil Qasim il-Mustafa Muhammed. Və alə Aliyin əmiril müminin və alə Fatimətiz Zəhra və alə Al-Hasəni və Al-Husayn və Ali ibn Al-Husayn və Muhammed ibn Ali və Caafər ibn Muhammed və Musa ibn Caafər və Ali ibn Musa və Muhammed ibn Ali və Ali ibn Muhammed və Al-Hasən ibn Ali və Al-Hüccətil Qaim il-Mehdi. اللهم صل على جميع الأنبياء والمرسلين والشهداء والصديقين اللهم اغفر للمؤمنين والمؤمنات والمسلمين والمسلمات الأحياء منهم والأموات أوصيكم ونفسي بتقوى الله قيد elədiyim kimi bugün Qədirxum günü, vilayət günüdür. İstəyirəm yenə də
digər bir yöndən vilayət gününə yanaşaq. Kiçik müqəddimə ilə çox vaxt uzalmaq istəmirəm bayram günündə. Bugün hər zamanda olduğu kimi çox insanlar yaxşılıqlardan danışır, fəzilətlərdən danışır. İstər alimlər, istər avamlar, hamı dərdli-dərdli danışır. Danışır ki, gərək belə olsun, gərək elə olsun, niyə belədir, niyə belə deyil. Otururuq məclislərdə, adətən söhbətlərimiz budur. Bəzən elmi müzakirələr də olur, bu problemlər müzakirə olunur. Hamı gərək belə olsun deyir, gərək belə olmasın deyir. Amma nöqsan budur ki, yaxşılıqların icra olunmasının yolunu axtaran azdır. Necə eləyək belə olsun? Niyə belə olmur? Bu suallara cavab verənlər azdır. Hamı deyir, gərək belə olsun və yaxud gərək belə olmasın. Amma bunu bilirik hamımız. Amma necə eləyək ki, belə olsun? Necə eləyək belə olmasın? Bu haqda düşünən və yol göstərən azdır. Hamı deyir ki, yalan çoxalıb, gərək cəmaat doğruçu olsun, sədaqət çox olsun, mərdliyi çox olsun, namərdliyi çoxalıb, mürüvvətsizliyi çoxalıb, cəmaat danışır. Düzgünlüyü azalıb, əxlaq zəifləyib, ədəb aradan gedib, hamı danışır. Necə eləyək bəs bunlar hamısı olsun, bəs niyə olmur? Hamı yaxşılıqlardan danışır, icra olunma mexanizmlərindən danışan yoxdur və yaxud da düşünən yoxdur. Bu barədə az danışılır, az müzakirə olunur. İnsanlar həm özləri barədə, həm yaşadıqları cəmiyyət haqqında çox giləylənirlər. Hamı yaxşılıqları tanıyır, əlhəmdülillah, bugün. Çox tanıtdırmağa ehtiyac yoxdur. Deyək, filan şey yaxşı şeydir. Çox çətin deyil, deyəsən, yalan danışmaq pisdir, doğru danışmaq yaxşı. Zülüm pisdir, ədalət yaxşı. Ehtiyac yoxdur ki, saatlarla sübut eləmək. Fitrətən, ağlı ilə insan dərk edir ki, yaxşı yaxşıdır, pis pisdir. Bugün yaxşılıqlardan və pisliklərdən danışmaqdan daha çox yaxşılıq və pisliklərin praktiki hala gəlməsindən danışmağa ehtiyac var. O mexanizmləri axtarıb tapmağa ehtiyac var. Gərək belə olsundan daha çox necə edək ki, belə olsun haqda düşünməliyik? Neyniyək ki, belə olsun? Yaxşı, neçə illərdir, yüz illərdir, min illərdir danışırıq, gərək belə olsun. Axı, olmur. Neynəməliyik ki, olsun? Nə çatışmır ki, olsun? Bizim danışdıqlarımızın çoxu şuar xarakteridir. Şuardan o yana keçə bilmir. Gərək ədalətə və sülhə tərəf gedək. Bəşəriyyət ədalətə tərəf getsin, sülhə tərəf getsin, əminamanlığa tərəf getsin. Çox bu sözlər danışılır. Axı, getmir bəşəriyyət. Ədalət bərqərar olmur. Zülm aradan getmir. Getmir niyə görə? Niyə getmir? Onu tapmaq lazımdır, onu axtarmaq lazımdır. Çoxumuz nəzəri danışırıq, buna diqqət eləmirik ki, niyə bizim nəzəriyyələrimiz həyata keçmir? Səbəb nədir? Bugün Qədirxum günü elə bir hadisə baş verib ki, bütün yaxşılıqların icra olunmasını təmin edir. Bütün yaxşılıqların icra olunması bu hadisəyə bağlıdır. Həm fərdi, həm ictimai baxımdan bütün fəzilətlərə sahib olmağın yolunu izah edib Allah Peyğəmbər vasitəsilə. Bugün Qədirxum günü, Qədirxum adlanan yerdə ki, onun yerin adından sonra bugün də Qədir günü adlanmağa başlayıb. Bugün bizim bəşəriyyətə, dünyaya sözümüz budur ki, Qədirxum günü Peyğəmbər dedi, o sözü deyirik ki, bəşəriyyət Allahın vəlisi olan imamın vilayətini qəbul etməsə, islah olmayacaq. Nə qədər yaxşılıqlardan danışırsan, danış xeyri yoxdur. Sözdən oyana keçməyəcək. Bizim bəşəriyyətə əsas mesajımız budur. İnsanlıq çiçəklənsin, kamilləşsin, əqli, mənəvi baxımdan bir nöqtəyə gəlib çatsın ki, Allah vəlisinə vücudu ilə bağlansın, onu sevsin, onu mövla olaraq qəbul eləsin. Bu bizim ictimai konsepsiyamızın təməlidir, təməli.
Və bütün yaxşılıqlar bunun ətrafındadır. Bunun ətrafına dolanır. Bu olmayınca bəşəriyyət islah olmayacaq. Bir yerini düzəldəcəksən, başqa yeri xarab olacaq. Qərb dövlətləri xeyli inkişaf edib, bəli inkişaf edib. Qərb dövlətləri elmi, texniki baxımdan inkişaf edib. Qərb dövlətlərində qanunlara ciddi şəkildə əməl olunur, amma bir sıra şeylər düzəlib, bir sıra şeylər xarab olub, məhəbbət aradan gedib. Ailə aradan gedib, fədakarlıq aradan gedib, mənəviyyat aradan gedib. Mənəviyyat bu mənada yox ki, cəmaat namaz qılmır. İnsanlar arasında mənəvi bağlılıqlar zəifləyib. Qaşı düzəldirlər, gözü çıxardırlar. Deyirlər, qaş düzəltmək əvəzində gözünü çıxartdı. Belə bir vəziyyətdədir. Vilayət elə bir fəzilətdir ki, o bir məzhəbə aid deyil. Biz vilayətə çox dar baxışla baxırıq. Elə bilir ki, iki məzhəbin davası var. Biri deyir, birinci bu olmalıydı, biri deyir, olmamalıydı. Biz vilayəti bu kontekstdən çıxara bilməmişik. Vilayət bəşəriyyətin saadətinin yeganə alternativsiz yoludur. Bütün xeyirlərin, yaxşılıqların icra olunma mexanizmidir vilayət. Vilayətsiz cəmiyyət ölü bədən kimidir. Bizim vilayətə baxışımız budur. Söhbət Peyğəmbər tərəfindən Əlinin siyasi hakimiyyətə təyin olunmasından getmir. Bu cılız yanaşmadır. Peyğəmbər Əlini siyasi hakimiyyətə təyin elədi, sonra siyasi davalar oldu, onu ondan məhrum elədilər. Bəziləri deyir, yaxşı oldu, başa düşdü, qaldı keçmişdə. Da, nə olar, nə Əli var, nə obrislər var, heç kəs yoxdur. Da, nə qədər olar? Burada söhbət siyasi hakimiyyətə kiminsə təyin olunmasından getmir. Məsələ olduqca mühümdür, olduqca həssasdır. Söhbət kamil insanın bəşəriyyətə vəli olaraq təyin olunmasından və bəşəriyyətin ona tabi olmağından gedir ki, bütün problemlərin açarı bundadır. İstər fərdi baxımdan, istər ictimai baxımdan. Bir insan o vəlini qəbul edirsə, ona tabi olursa, bütün daxilini səhmana salır, islah edir. Və cəmiyyət də beləcə. Vilayət eşki meydana gətirir. Bizim məktəbimiz eşq məktəbidir. Eşq olmasa həyatda yaşamağın ləzzəti yoxdur. Eşq nədir? Özündən üstününü tanıyasan, ona aşiq olasan, ağlın başından çıxsın sözün müsbət mənasında. Mənfi mənada ağıl gərək yerində qalsın. Mənfi mənada demirəm. Yəni, səni məst eləsin bu məhəbbət. Hər bir fərdi, cəmiyyəti. Eşq gəlir... Bütün insanı münasibətlərə hərarət gətirir. İnsanı, belə deyək, vücudu eşqlə dolmuş insan başqaları üçün xeyir mənbəyi olur. Vilayət olmasa, bütün yaxşılıqlar yaxşıdır, öz yerində qalır. Amma icra oluna bilmir. İcra oluna bilmir. Bütün o fəzilətlər elə bil ki, ölü vəziyyətdədir. Ədalət, doğruçuluq, hamısı fəzilətləri sayın, uzanıblar yerdə ölümcül vəziyyətdə. Vilayətdir, gəlir bunlara, can verir, bir sapa tutur, birləşdirir və yönəldir Allaha tərəf. Bütün ölü fəzilətləri dirildir. Yoxsa sözdən başqa bir şey deyil. Heç nə, quru sözdamsı. Bütün fəzilətləri bir yerə yığır, bir hədəfə istiqamətləndirir və fəzilətləri icra eləməyə başlayır. Niyə görə biz bu qədər deyirik, imam zaman gəlsin, imam zaman zuhur eləsin, imam zamanın zuhuru ilə dünya abad olacaq? Niyə? Çünki bütün fəzilətlərə imam zaman can verir. Məyər indi bilmirlər ki, yalançılıq pis şeydir, yalan danışmaq. İndi bilmirlər zülüm pis şeydir. Vilayət çatışmır ki, gəlsin bunları səhmana salsın, can versin bütün bu fəzilətlərə. Yoxsa elə fəzilət də nədir hamı bilir, rəzillik də nədir hamı bilir. Çatışmayan nədir? Bunları diriltmək mexanizmi yoxdur. Onu indi biz bir neçə ildir başa düşmüşük, elə bilir dünyada hamı başa düşüb. Yox, vilayət gərək anlaşılsın, başa düşülsün ki, din məna kəsb eləməyə başlasın. Vilayət yəni adil, belə deyək, Allahın seçilmiş bəndəsinin bütövlükdə mənəvi və siyasi hakimiyyətini qəbul eləmək, bütün vücudunu ona təslim eləmək.
onun qarşısında itayətli olmaq. Vilayət olmasa dinin də mənası yoxdur. Din də səmərə vermir. Namaz, innəs-salata tənha anil fəhşai vəl-münkər. Namaz insanları çirkinliyi və pis işlərdən saxlayır. Məkkədən qayıdırıq, hacılar görürlər. Hacılar görürlər. Namaz dinin sütunudursa, orada insanların namazdan başqa bir işi yoxdur. Baxırsan, deyirsən, yəqin bunların başqa işi gücü yoxdur. 5 dəfə azan verilir, 5 dəfə. Hamı gedir Məscidül Hərama namaz qılır, qayıdır, gedir. İşinə çatır, 2 saat oturur, azan yenə gedir Məscidül Hərama, yenə gedir. Günü yollarda keçir. Bəs niyə bu namaz əlac eləmir? Niyə namaz əlac eləmir? Çünki vilayət yoxdur. Çünki vilayət yoxdur. Deyə bilər, bəs vilayəti tanıyanlar da islah olmuyor. Axı, vilayəti tanımamışıq. Vilayət indiyə qədər bu məktəbin fiziki mövcudluğunu saxlayıb. Biz vilayət tanımamışıq. Vilayət bizim hələ bir məzhəb kimi var olmağımızı saxlayıb tarix boyu. İndi belə bir dövr gəlib ki, vilayət artıq bir məktəb olaraq tanınmağa başlayır. Vilayət olmayıb. Vilayətin indiyəcən funksiyası bu olub, Əl-Əleyhisselamın vilayətinin ki, bu məktəbin məhv olmasının qabağını alıb. İndiki dövr elə bir dövrdür ki, yavaş-yavaş bu məktəb ictimai bir konsepsiya halına gəlir, tanınmağa başlanır, dünyaya tanınır, özünü tanıttırır. Vilayət dövrü indən sonra başlayır. Mən tam məsuliyyətlə bunu deyirəm. Vilayət olmayıb. Vilayət ancaq belə deyək, minimum həddə öz faydasını bəşəriyyəyə verə bilib, bir məzhəbə verə bilib. Bugün bu vilayət sadəcə bir məzhəbi qoruyub saxlayıb bir məzhəb kimi, indi artıq ümumbəşəri bir ideya halına gəlib çıxmaqdadır. Bütün bəşəriyyətə özünü təqdim eləməkdədir. O proses tamamlanarsa, hər şey qaydasına düşər. Yoxsa namaz qıl, sübhdən axşamacan namaz qıl, nəticəsi nədir? Valla heç nə, heç nədir nəticəsi. Nəticə heç bir şey. Şeytan namaz qılan idi. Şeytan şərab içən idi, şeytan namaz qılan idi. Namaz qılırdı. Hədisdə var 6000 il, o şərti rəqəmlərdir. İtayətdə idi, ibadətdə idi. Adəmin vilayəti gəldi, bəlli oldu ki, pus imiş heç nə. Heç nə. Hamısı itayəti getdi işinin dalıca. Əsas imtihanıdır bəşərin. Əsas sınağıdır. Adəm meydana gələn kimi onun kimliyi bəlli oldu ki, şəkil imiş. Heç nə. Heç bir səmərəsi yox imiş. İndi bu namazların testi də vilayətdir. O üzə çıxardır insanın həqiqi kimliyini. Vilayət olmasa din işləmir. Dilləri filan şey xarabdır işləmir. Saat xarabdır işləmir, maşın xarabdır işləmir, soyuducu xarabdır işləmir. Din çox ali dəyərdir bunlarla müqayisə olun. Mən müqayisə edirəm ki, sadə dildə danışım ki, hamı başa düşsün ona görə. Din işləmir, niyə vilayəti yoxdur? Ya heç tanımayıblar, tanıyanlar da dildə tanıyıblar. Vilayət gərək olsun ki, din işə düşsün. Bir mühərrik kimi işə düşsün, başlasın insan istehsal eləməyə. İslam qardaşlığı, vəhdət haqqında çox danışırıq. Yoxdur, alınmır, vəhdət alınmır. Niyə? Ortaq dəyər kimi Əhl-i Beyti təqdim eləmək lazımdır. Arzu edirəm ki, Əhl-i Sünnət qardaşlarımızla bir yerdə Qədirxum bayramı qeyd eləyək. Eyb yox, Mövlanı sən başqa mənada qəbul elə. Kamil insandır Əl-Əleyhisselam, onu sevirsən, bəli. Kim tapılar dünyada desin sevirəm? Gəlin bircə, mən gördüm, dünən Türkiyədə müxtəlif məzhəblərin təmsilçiləri yığılıb Qədirxum bayramı qeyd edirdilər. Dünən keçirilir, bugünlərdə keçirilir. Çox gözəl bir təşəbbüsdür. Gəlin Əl-Əleyhisselamdan danışaq. Sən də qəbul edirsən, deyib, mən kuntu mövla, fəhazə aliyyum mövla. O gün bir əhl-i sünnətdən olan din xadimi bütün hadisəni danışdı, gördüm, elə biz nə danışırıq, o da onu danışır. Fərq yoxdur ortada. Yanaşmada fərq ola bilər. Yaxşı, nə fərqləri qoyaq qırağa, ortaq nədə onu qeyd eləyək.
Ortaq dəyər deyə bilərsiniz, Quran var da, bəs eləmir. Yox, Quran bəs eləmir. Quran Allahın ən böyük əmanətidir bəşəriyyətə, amma Quran nəzəriyyədir. Ona can verən canlı insan lazımdır, o da əhl-i beytdir. Bunlar bir-birini tamamlamalıdır. Dini vilayət təmin eləyir, dinin işləməsini. Dindarlıq vilayətsiz mümkündür. Ona görə bircə dəfə bu söz Quranda buyurulub. Əl-yəum yəisəlləzinə kəfəru min dinikum. Möcüzə ayələridir Quranın, möcüzə. Elə ki, Əl-əleyhissalamın əlini qaldırdı, təqdim elədi, görün nələr danışır Allah Quranda. Açın, baxın. Əl-yəum yəisəlləzinə kəfəru min dinikum. Bugün kafirlər sizin dininizdən məyus oldular. Kafirlər vilayət olsa sizin dininizə heç bir ziyan toxundura bilməyəcəklər. Bugün kafirlər sizin dininizdən məyus oldular. Cihad ayəsi nazil olanda yox. Namaz ayəsi nazil olanda yox. Əlinin vilayəti vilayətə təyin olunduğu gün Əl-yəum yəisəlləzinə kəfəru min dinikum. Bugün artıq kafirlər məyus oldular. Yəni də biz bunları hiss eləyə bilməyəcəyik. Çünki vilayət tanıtdırıldı. Əl-yəum əkməltu ləkum dinəkum və ətməmtu aleykum ni'məti. Bugün dininizi kamil etdim. Görün, nə ayələrdir deyib üstündən keçirik. Diyanıb düşünmək lazımdır. Bugün dininizi kamil etdim. Bugün nemətimi sizə tamamladım. Həccə gedəndə tamamlanmadı. Namaz əmr olunanda tamamlanmadı. Din kamilləşmədi. Cihad kamilləşmədi. Yalan danışmayın, əxlaqi göstərişlər gəldi, kamilləşmədi. Qeybət eləməyin, kamilləşmədi. Şərab haram olan gün kamilləşmədi. Bugün, Qədir günü. Əl-yəum yəisəlləzinə kəfəru min dinikum. Bugün artıq kafirlər sizin dininizdən məyus oldular. Çünki Əlinin vilayəti tanıtdırıldı. Əl-yəum əkməltu ləkum dinəkum. Bugün dininizi kamilləşdirdim. Bugün nemətimi sizə tamamladım. Gərək biz mənasını başa düşək, yoxsa Əli Mövla, Əli Mövla, Əli Mövla kənardan emosional görünür. Çünki başa düşməmişik ki, nə, kimdən danışırıq, kimdən oxuyuruq, nə danışırıq, kimə bağlanmışıq, nə qədər önəmlidir bu bağlanmaq, nə qədər mühüm məsələdir. Gərək dərk eləyək Qədir Xum gününü. Əli ortaq dəyərdir, vilayət olmasa vəhdət olmayacaq. Quran vəhdətdən danışır, bəli. Və ətəsimu, qulaq asın, və ətəsimu bihəblilləhi cəmiən və la təfərrəqu. Demir ki, şuar kimi və la təfərrəqu, ayrılmayın bir-birinizdən. O da yaxşı sözdür, ayrılmayın. Amma ayrılmayın bir olaq bu sözdür. Və ətəsimu bihəblilləh, Allahın ipindən yapışın. Allahın ipidir ki, vəhdəti işləy eləyir, praktikiləşdirir. Necə dedim ki, vilayət olmasa heç bir şey praktik olmur, kağız üzərində qalır. Bizim sözümüz və ətəsimu bihəblillahi qoyuruq kənara, deyir vəhdət, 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 o vəhdət olmayacaq. Vəhdətin mexanizmini Quran təyin eləyir. Və ətəsimu bihəblillah, hamınız birlikdə Allah ipindən yapışın. Ondan sonra vəla təfərrəqu, ayrılmayın. Əl-əleyhissalam buyurur ki, həblullah mənəm. Allahın ipi mənəm. Ortaq bir dəyər olmasa, vəhdət sözdən başqa bir şey deyil. Ortaq bir dəyər olmasa. Din vilayətsiz olarsa, cansız bədən kimidir. Vilayət gəldi, qüdrət verir dinə. Dinə əzəmət verir. Dinin sahibidir vilayət. Dinə hərarət verir, gözəlliyi verir, şirinliyi qatır, ləzzət qatır. Onun adı çəkiləndə insanın halı dəyişir. Yoxsa qurun namazı günə min rikət qıl. Nə faydası var insana? Vilayətdir ki, tamamlayır bunu. Bir ümməti qüdrətə çevirir. Bu ümməti xoşbəxtlərin xoşbəxtinə çevirir. İnsan özünü xoşbəxt hiss eləyir. İnsan özünü onların adına bağlanmaqla, onları tanımaqla başqa qəribə bir hisslər gəlir insana. Ona görə deyir ki, ayələr hamısı mühüm ayələrdir. Həmin o həc kərvanı gedir, yol ayrıcına çatır. Yol ayrıcından sonra, məsələn, biri Yəmənə gedir, biri Mədiniyə gedir, ayrılır da hamısı. Yolda Peyğəmbər dərin düşüncədədir. Tərəddüd içindədir. Görün, necə bir ayə nazil edir Allah Peyğəmbərə. Ya Eyyuhər Rəsul,
ey mənim Peyğəmbərim, bəlliq mə unzilə iləykə min Rəbbik. Sənə nazil olanı cəmaata de, fə inləm təfəl fəmə bəlləxtə risalətəhu. Əgər bunu deməsən, Peyğəmbərlik işin getdi, yerinə yetirməmsən. Naqis qaldı, yerinə yetirməmsən, Peyğəmbərlik missiyasını yerinə yetirməmsən, bu bir cümləni deməsən, nə hansı cümlə? Mən kuntu mövla, fəhaza aliyyum mövla. Hər kimin mövlası mənəm, əli də onun mövlasıdır. Hər kimin mövlası mənəm, əli də onun mövlasıdır. Bunlar hamısı dindardır, namaz qılandır, bəli. Oruç tutandı, bəli. Həccə gediblər, bəli, həccdən indi qayıdıblar. Qurbanlarının qanı qurumayıb hələ. İndi gəl test eləyə görək, kim kimdir? Kim kimdir? Bunlar heç biri dindarlıq əlamətidir. İndi üzə çıxardacam ki, kim həqiqətən dindardır, kim yox, əlinin əlindən tut qaldır. Mən kuntu mövla. Cümlənin əvvəlinə fikir vermirik biz. Kimin mövlası mənəm? Əli də onun mövlasıdır. Ya Rəsulallah, görək, bunlar sən indiyə qədər mövla kimi qəbul eləyib ya yox. Bax, bu cümlənin əvvəlində mən, kimin mövlası mənəm, Əli də onun mövlasıdır. Bugün həm də Peyğəmbərin məzlumiyyət günüdür. Bunlar sənin göstərişinlə namaz qılıb, sənin göstərişinlə oruç tutub, sənin göstərişinlə həccə gedib, amma sənin mövla qəbul eləyiblər ya yox, indi bilinəcək. Mən kuntu mövla, kimin mövlası mənəm? Əli də onun mövlasıdır. Kimin mövlasısan, ya Rəsulallah? 4-5 nəfərin mövlası sanmış. Qalanı görüntüymiş. Heç bunlar səni qəbul eləməyiblərmiş. Namazın arxasında gizləniblərmiş. Orucun arxasında gizləniblərmiş. Həccin arxasında gizləniblərmiş. Onların arxasında sən demə gizlənmək olurmuş. Bəli, olurmuş. İndi əlini tanıttır, görək kim kimdir. Elə ki, əlindən tutur, qaldırır. Bilirsən, nə sözlər düşür. Heç oradan düşməmiş pıçıldaşmağa başlayırlar. Bütün daxillər üzə çıxmağa başlayır. Bunu mən neçə dəfə danışmışam. Gəlir, deyir ki, nə dedin elədi? İndi əmin oğlunu bizə rəhbər qoyursan. De görüm, bu sənin sözündür, yoxsa Allah sözüdür. Deyir, Allahın sözüdür. Mən özümdən içində demərəm. Mə yəntiqu anil həva. Allah bunu niyə bilirsiniz, Quran ayəsi eləmədi? Quran ayəsi eləmədi, Peyğəmbərin dilinə dedizdirdi. Görsün, Peyğəmbərə nə qədər itaət eləyirlər. Deyir, bəli, bu Allah sözüdür. Deyir, Allah sözüdürsə, denən daş salsın başıma, mən öldürsün. Dözə bilmirəm buna. O gün o bir ruhani danışırdı Türkiyədə, bax, bunların hamısını danışırdı. Özü də heç bir düz əməlli adam deyir, amma danışırdı. Deyirdi ki, belə oldu, deyir, Allah daşı yağdırdı, o daş gəldi ona başına düşdü, orada da dünyasını dəyişdi. Görün, nə qədər kim var ki, həqiqəti eşidir, bilir Allah sözüdürsə, desin ki, Allah sözüdürsə, Allah məni hidayət elə, sənin sözünü qəbul eləyim. Görün, nə qədər iç çirkab içindədir. Onun kinini ürəklərinə saldılar, onun qisasını aldılar. Onun qisasını aldılar. Peyğəmbər vəfat eləyən gündən yaxında da Məhərrəm ayı gəlir. Kərbəla Qədirxumun qisasıdır. Kərbəla Qədirxumun qisasıdır. Namaz qılanlar tərəfindən. Deməli, namazın da arxasında gizlənmək olurmuş. Amma vilayətdir ki, üzə çıxardır insanın kimliyini, saflığını. Vilayət, belə deyək, arxasında gizlənləsi bir şey deyil. Az adam qaldı. Az adam qaldı ortada. Bütün xəstəliklərin anası nədir insanın daxilində? Təkəbbür. Təkəbbür. Namaz təkəbbürə zərbə vurur, həd zərbə vurur, amma öldürücü zərbəni nə vurur? Bilirsiniz, nə vurur? Namaz görünməyən bir Allaha ibadətdir. Amma həmin görünməyən Allah bir dənə görünəni seçir, səndən üstünlü. Deyir, buna tabi ol mənim əmrimlə. Bu səndən üstündür. İnsanları istəyirsən imtihan eləyəsən, hələ imamları qoyaq, bugünkü gündə özündən üstünlü gətirdinən, baba səndən üstündür. Gör, ona təzim eləyirsə, yaxşı adamdır. Yox, içində nəsə qaynamağa başlayırsa, bil ki, bu salamat adam deyil. Bax, bu ən gözəl göstəricidir insanın. Mənəvi keyfiyyətlərini. İnsanı istəyirsən biləsən kimdir, özündən fəzilətlisini göstər ona. Özündən fəzilətlisini.
Deyirəm, bu adam səndən dəyərlidir. Sən buna tabi olmalısan, bunun ayağına durmalısan, buna ehtiram göstərməlisən. Gör bunu canı dildən rahat eləyə bilir, yoxsa içində nəsə qaynamağa başlayır. Ondan insanın həqiqi kimliyi ortaya çıxır. Bizim dünyaya təqdim elədiyimiz ictimai model budur dinin. Bir nəfər şam kimi ortada, mərkəzdə qərar verir, ictimai münasibətlərin mərkəzində. Qalanları pərvanə kimi onun ətrafına dolanır. Hamını bir dəyər birləşdirir. Hamı onun aşiqidir deyə o eşqin şurasında bir-birinin aşiqidir. Hamı bir-birini sevir. Bütün ictimai münasibətlərə bu sirayət eləyir. Onda hər şey məna kəsb eləməyə başlayır. Hər şey gözəlliyi əldə eləyir. Adi məsələlər, adi məişət məsələləri də məna kəsb eləməyə başlayır. İnsan yaşamaqdan ləzzət alır, zövq almağa başlayır. Ona görə deyir, əntə qəsimul cənnəti və nar. Bunu bəziləri, bütün məzhəblər yazıb, bunu Peyğəmbər əleyhissalama buyurur. Sən cənnət və cəhənnəmi böləcəksən. Bəziləri, əstəğfurullah, şirk də Allaha şərik qoşdu. Deyirsən, niyə ay bala? Deyir ki, cənnət cəhənnəmi Allah bölür. Bəlli də Allah bölür. Amma niyə bəzləri Peyğəmbər bölməlidir? Peyğəmbər bölməlidir cənnət və cəhənnəm. Yenə də qayıdıram həmin sözə. Görək Peyğəmbərə itayətdə nə qədər sadiqsən, onun əlaməti əlidir. Peyğəmbərin əmri ilə əliyə itayət elədinsə, doğrudan da Peyğəmbəri qəbul eləmsən. Ona görə deyir, əli böləcək cənnət və cəhənnəm, çünki onu qəbul eləməyən Peyğəmbər də qəbul eləməyir, həqiqətdə. Bu, əslində elə Peyğəmbərin özünə verilən dəyərdir. Peyğəmbərin özünə verilən qiymətdir. Ona görə deyir, cənnət cəhənnəmin ixtiyarı sənin əlindədir. Yəni, Allah bunu mənə və mən də sənə verirəm. Sən əlamətsən. Kim sənin vilayəti qəbul elədisə, o Peyğəmbəri tanıdı, Allahı tanıdı. Və şükür olsun Allaha ki, bugün bu vilayət dünyaya tanınmaqdadır və diqqətlə baxın dünyada cərəyan eləyən hadisələrə. Daha heç o qədər politoloq olmağa, siyasi təhlilə ehtiyac yoxdur. Başını qaldırıb baxmaq lazımdır. Görün dava nəyin davasıdır, kimin başındadır, nə üstündədir. Görürsən ki, davanın əsası Əli ibn Əbi Talibin vilayətidir. Bu vilayəti cəmaatdan almaq üçün və bütün bu davaları qızışdırırlar, alovlandırırlar. Başı kəsilənlər əlini sevənlərdir, təqibə məruz qalanlar əlini sevənlərdir və digər müsəlmanlar da, əhl-i sünnətdən olan müsəlmanlar da ki, əhl-i beytə bağlıdırlar, əhl-i beyti sevirlər, bu məhəbbətin əslində cərimesini ödəyirlər. Baxırsan, görürsən, İraqda da elə həmin məsələdir. Sünni və şiə bircə əhl-i beytin hərəmlərini qoruyur və o təkvirçilər bu əhl-i beyti sevənləri qətlə yetirirlər. Əslində o təkvirçilər dildə nə qədər də desə ki, biz əhl-i beyti sevirik, onların ürəyində əhl-i beytə qarşı çox qorxunc bir kin var, küdurət var. O kin, küdurət onları o əməllərə vadar edir və bu kindən istifadə edən böyük güclər var ki, onların vasitəsilə vilayət məktəbini zəiflətmək istəyir və artıq dava konkretləşir dünyada. İlahi dəyərlər, vilayətlə təmsil olunan ilahi dəyərlərlə başqa şeylərlə təmsil olunan, müxtəlif rənglərdə özünü biruzə verən tağut və şeytanı dəyərlər qarşı-qarşıya dayanıb, həll edici bir döyüşdür və biz əminik ki, bu döyüşdən inşallah vilayət məktəbi uzaq çıxacaq və nəticədə vilayət məktəbi dünyada bərqərar olacaq. Allah bizi bu vilayətə bağlananlardan qərar versin inşallah. Allahümmə inna nəsəlükə və nəd'uk bismikəl azimil əzəm əl-əzil əcəllil əkrəm və bihaqq Əli ibn Əbi Talib يا الله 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 إلهي əllərimizi naumid qaytarma. Amin deyən dilləri lal öldürmə. Bağışlamamış bizi qəbr evinə aparma. İlahi, bugünkü günü bizə mübarək elə. İlahi, bu günün fəzilətlərini dərk eləməyə bizi müvəffəq elə. İlahi, bu günü bütün dünya müsəlmanlarına müvəffəq elə. Dünyada Əli ibn Əbi Talib əleyhissalamın Nəcəfdəki qəbrinin ziyarətindən, qiyamət günü o həzrətin şəfaətindən bizi binəsib eləmə. İzzətin xatirinə izzətimizi əlimizdən alma. Dünyanın hər yerində müsəlmanları qətlə yetirənlərə, müsəlmanlara zülm eləyənlərə lənət elə. Dünyanın hər yerində İslam'a, müsəlmanlara xidmət eləyənləri müvəffəq elə. İzzətin xatirinə İslam ümmətinin izzətini daha da artıq elə. Kimlər ki, bizdən dua xahiş eləyiblər, iltiması dua deyiblər, hamısının hacətlərini rəva elə.
Allah bu məclisdə iştirak edənlərin qəlblərində nə dərdləri var, nə hacətləri var, Əli ibn Əbi Talib Əli ilə həll elə. Allah qəbrimizin əvvəl gecəsində o qaranlıq, qorxulu gecədə Mövla Əmir-il Müminini başımızın üstündə hazır elə. Dünya və axirət biz ağamızın nuru vilayətindən kənara salma. Gələn günlərimizi keçən günlərimizdən xeyir elə. Ömrümüzün sonuna can bizə halal bir minnət, ruzu mərhəmət elə. İşğal altında olan Qarabağımızı düşmən tapdağından azad elə. Bu torpaqların azadlığı üçün canından keçən şəhidlərimizi Kərbəla şəhidlərindən məşhur elə. Bu torpaqların keşiyində dayanan əskərlərimizi yerin göyün bəlasından hifz elə. Azərbaycan ordusunun qüdrətin, izzətin günü gündən daha artıq elə. Azərbaycanımızın bayrağını dünyanın hər yerində uca elə. İmam Zaman ağanın mübarək olan qəlbin bizdən razı və xoşbud elə. Ağamızın zuhuru.